Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tərtər rayonunun azad olunmuş ərazisində yerleşen Azərbaycan ordusunun bölmələrindən birinin hərbi qulluqçusu əsgər Niftəliyev Novruz Eldənizoğlu aprelin 2-sində minaya düşərək həlak olub. Bu barədə Müdafiə Nazirliyindən xəbər verilib. Faktla bağlı araşdırma aparılır. Tərtərin Talış kəndi istiqamətində Azərbaycan ordusunun hərbiçisi minaya düşüb. Reportun məlumatına görə o Tərtər rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onun vəziyyətinin ağır olduğu bildirilirdi. Allah rəhmət eləsin.